Bismillahirrahmanirrahim. Assalamu alaykum, hörmətli televizor görüşlər. İstiqlal günlüdür, xəbərlərimizi görüşənlərini qızğın qarşılayırıq. Mən Abdullah Yılğın. Proqramımızda vətənimiz Şərq Türkistan və dünyadakı gün tərtibdə olub atqan xəbərlərini huzurunuza sunuşdurmuşuz. Qənəmsə diqqətlər ekranımız olsun. Uyğur təşkilatları heyətinin Hindonoziya ziyarəti davam qılmaqda. 12 yanvar Şərq Türkistan Maarif və Həmkarlıq Cəmiyyəti Şərq Türkistan Ölümalar Birliki Avustraliya Şərq Türkistan Cəmiyyəti qatarlıq təşkilat məsullarından tərkib tapqan bir heyət Şərq-Cənubi Asiyadakı İslam əllərigə qaratılğan diplomatik fəaliyyətinin 2-ci nişanı sübtədə Hindonoziyaya yetib verib, münasibətlik yuqarı dərəcəlik rəsmi və qeyri-rəsmi şəxslər və orqanlarını ziyarət qilish fəaliyyətini başladı. 14 yanvar günü Uyğur təşkilatları heyəti Hindonoziyanın sabiq maliyyə ministri doktor Bambang Sudibyoni ziyarət qıldı. Ziyarətdə bir qism mühim məsələlər haqqında məsləhət qilishdi. Heyət doktor Bambang Sudibyoga ton kaygüzdi. Yığılışqa yana onun vəkilligidəki baznas orqan rəhbərləri, akademiklər həm də təşkilatlarının rəisləri iştirak qıldı. Bugün 15 yanvar Hindonoziya paytaxtı Jakarta'dakı ölümalar və akademiklər partiya və təşkilatlarının rəhbərləri Uyğur təşkilatları heyətinin şərəfiga ziyafət verdi. Şu münasibət bilən Uyğur təşkilatları heyətinin Hindonoziyadakı ziyarətini qısqacı xülasə qilish bilan birgə Hindonoziya xalqının Şərq Türkistan xalqını qollaydığanlığı bildirildi. Heyət bugünkü ziyarəti deyənə Hindonoziya İnsani Yardım Təşkilatı vaqfını ziyarət qılıb, vaqfının rəhbərləri bilən Şərq Türkistan xalqını qollab Xitayğa texamı küçlük besim işiltiş haqqında müzakirə elib bardı. Heyət barlıq uçuruşçilərdə Xitayının Şərq Türkistanda lagerlarını təsis qılıb, Şərq Türkistan xalqını səbəbsiz tutqun qılıbatqanlığını və Xitayının Şərq Türkistan xalqıya elib beribatqan bastırış cinayətlərini təpsili tunuşdurdu. Türkiyənin hər qaysı şəhərlərdə Şərq Türkistanı qollaş yürüyüşü elib berilməkda. Xitay təcavüzçülərinin künsiri çəkdən aşırıb elib beribatqan bastırışları və irqi qırğın qılış siyasəti axbaratqa aşkarlanış bilən birgə bütün dünyada bolğandak Türkiyədə mə ciddi şəkildə gün tərtibə gəlməkdə və Türkiyənin hər qaysı şəhərlərdə hər xil yığın fəaliyyətlər Xitay işğalçılarına qarşı Şərq Türkistan üçün yürüş hərəkətləri mə köpəyməkdə. Türkiyədəki ən çox ammivi təşkilatlardan biri bolğan Alperen ülkə ocaqları hər qaysı şəhərlərdə Şərq Türkistanı qollaş və Xitayğa lənət qılış yürüyüşü elib barmaqda. Tünügün Mersin vilayeti Silifke Ülke Ocakları Teşkilatı yaşları Şarkı Türkistan üçün yürüyüş kıldı. Yaşlar Silifke Uhluma, İrik Taşlarına İgiçik dep şu arda oluydu. Silifke Uyuma, soydaşına sahip çık! Silifke Uyuma, soydaşına sahip çık! Şunlukla Karabük Üniversitesi Ayyultuz Stadyumu'da müsabıkı geçişken futbolcular Qollarda qayerda bir türk bolsa, o yer vatandur, Şərq Türkistanda elib berilibatqan zulümünü ayıplaymız deyən lozunkini hazırlab, Şərq Türkistanın yenidə ikənləkini bildirdi. 13 yanvar yana İzmir Bergama Ülkü Ocaqları Təşkilatımı Şərq Türkistan üçün yürüş qıldı və bayanat elan qılıb, Xitayının Şərq Türkistanda elib berilibatqan zulümləri lənətləndi. Təşkilat rəisi Əmirxan Bilək bayanatıda, şundaq küllər kilidur ki, Şərq Türkistandakı təhtürpələkini çəkib taşlayımız. Xitaylarının atılarımızdan qorqub salğan səddikin sepilini çəkib taşlab, Xitaydan qılmışlarının hesabını soraymız digərlərini bildirdi. Zalime boyun eğmeyen ve kula kul olmaktansa yanıp kül olmayı yeğleyen büyük Türk milleti. Günü gelip çattığında Doğu Türkistan'ın makus talihini kıracağız. Ve yemin ederim ki atalarımın korkusundan yaptıkları çin seddini yırtacak, onlara bunun hesabını soracağız. Şunaqla Ardahan Ülkü Ocaqları Təşkilatı əzalarımı keçə 0-dün tövən 20 silsiyə gradusluq soğuqqa qaramay, qollarda məşəl yaqqan halda Şərqi Türkistandakı Xitay zulümünü lənətlədi. Ardahan Milli Hakimiyyət Bağçısı toplanğan yaşlar Müslüman Uxluma, Türkistanğa igiçiq, Türkistan Türk nündür, Türknün qalıdı şuarları təvlidi. Təşkilat başlıqı Bora Pəhlivan qılğan sözüdə, bugün bu yerdə bu qatlıq soğuqda Qızıl Xitayının Turanın qanğan yarısı bolğan Şərq Türkistanda yıllardan buyan icra qılıb kelibatqan zulümlərğa qarşı ikənligimizni və bu zulüm tügigəngə qədər qolumuzdan kildiğan hər qandaq işqi tayyar ikənligimizni bildiriş üçün toplandıq. Komunist Xitay rejiminin Şərq Türkistanlı qeyrindaşlarımızğa elib beribatqan asimilasiya siyasətini qattıq ayıplaymız.
Ondan başqa men Türk, men Müslüman degen qeyrandaşlarımızğa Xitay seliwatqan qiyin qıstaqlarının hesabını bir günü 40 hasse eliştin çekinmeymiz. Şarkı Türkistan'daki zulümge ününü çıkarmağın bütün insaniyetini lanetleyimiz digerlerini bildirdi. Turan'ın kanayan yarası olan Doğu Türkistan'a yıllardır yapmış olduğu zulüm karşısında olduğumuzu ve bu zulmün son bulana kadar elimizden gelen her türlü fedakarlığı yapmaya hazır olduğumuzu dile getirmek için toplanmış bulunmaktayız. Türkistan Türk'ündür, Türk'ün kalacak! Türkistan Türk'ündür! Şunaqla Türkiye'nin Reyhanlı vilayeti Reyhanlı futbol klubidagi mahirlarmı Şarkı Türkistan bayrağı çürülgen formalarını kiyip, özlerinin Şarkı Türkistan'ın yenide ikkallegi, Xitayning elip berivatqan irqi qırğın qilish siyasetiga qarşı ikkallegini bildirdi. Uyghur İttifaqı Xitayga qarşı futbol müsabiqisi uyushtirdi. Kırgızistan Uyghur İttifaqı Kırgızistan'da Xitayının basturi siyasetine karşı futbolcu İrfan Hazim'nin namına atap müsabakı teşkilledi. Müsabakını Kaşgar Kışlak Camii'nin Orunbasar İmami Nevşenbek Hacı, Resulcan Hacı, Nasırakun Elşir Hacım Katarlıklar teşkilledi. Müsabaka Kaşgar Kışlak Futbol Komandası bilen Celal Abad El Fatih Futbol Komandası arası elip verildi. Müsabakı başlanıştan burun Nasırakun Elşir Hacı futbolcularga Xitayning Sharq Turkistonda elib berayotgan basturi siyosatini tanishtirish bilan birga mazkur musobaqaning Xitayning Sharq Turkistondagi inson qalbidan chiqqan jinoyatiga qarshi elib berilganligi haqida tushuntirish berdi. Xitoy tashqi ishlar faoliyatini jonlantirib, qaytirma hujumga tayyorlanmoqda. 14 yanvar The Wall Street Journal bergan xabardan ma'lum bo'lishicha, Xitoy yaqinda tashqi ishlar faoliyatlarini kuchaytirib G'arb davlatlari va Birlashgan Millatlar Tashkilotining Sharq Turkiston masalasida Xitoyni ayiblashiga qarshi qayturma hujumiga o'tishga tayyorlik qilishga boshlagan. Xabarda Xitoy tajovuzchilarining Sharq Turkistonda elib berayotgan sababsiz lagerga tutqun qilib, Uyg'urlarni majburiy Xitoylashtirishga urinish qilmasining xalqaro jamoatchilikning ayiblashiga duch kelgan bir paytda har xil vositalar bilan xalqaro jamiyatni aldashga boshlaganligi bildirilgan. Akvaldan xabardar kishilarning oshkorlashicha, Xitoy nurg'un davlatlarga iltimos sunib, Sharq Turkiston masalasida Xitoyni qo'llab, Birlashgan Millatlar Tashkilotining Xitoyga hujum qilishiga qarshi Xitoy bilan bir maydonda turishini talab qilgan. Xabarda yana Xitoy bir qism davlatlarining tashqi ishlar amaldorlari va muxbirlarini Sharq Turkistonni ziyorat qilishga yo'l qo'ygan. Lekin Xitoy ziyorat qilishga yo'l qo'ygan muxbirlar bo'lsa, bo'libmi Xitoy bilan munosabati yaqin musulmon davlatlarini asos qilgan bo'lib, G'arb allarining Sharq Turkiston ziyoratini rad qilganligi, uning ustiga Sharq Turkistonni ziyorat qilgan muxbirlarga yolg'on maydon, yolg'on shaxs yasab, ko'z bo'yamchilik qilganligi bildirildi. Trudeau Xitoyda bir Kanada fuqarosining o'lim jazosiga hukm qilinishiga inkas qaytirdi. Kanada bosh ministri Justin Trudeau Xitoyda zaharli ichimlik atkasligi bilan ayblangan bir kanadalıqning ölüm cezasına hüküm qilinishidan küçülük endişi qilibotganliklarini eskertti. Türkiye Avaz Radiosi xabarda bildirilishicha Justin Trudeau Xitoyning Liaoning ölkəsining Dalian shahridagi bir sot mahkemesining zaharli ichimlik atkasligi bilan shug'ullanish bilan ayblanib, Robert 2016 yili 15 yillik qamoq jazosiga hukm qilingan Kanada fuqarosi Robert Lloyd Schellenbergning jazosini o'lim jazosiga o'zgartirishdan keyin bayonot berib, sotning qaroridan o'zlariga o'xshash boshqa davlatlarning ham andishi qilishi kerakligini bildirdi. Schellenbergga berilgan o'lim jazosiga norozilik bildirgan Kanada bosh ministri Justin Trudeau Xitoyning bir kanadalikka o'zi bilgancha o'lim jazosi berish yo'lini tanlaganligini aytdi va so'zini davomlashtirib, Xitoy bir kanadalik duch kelganga o'xshash xohlagancha o'lim jazosi berish yo'lini tanladi. Bu bir hukumat bo'lish sifatimiz bilan bizga nisbatan intayin andishi qilarlik bir ahvol. Xalqaradagi barliq do'stlarimiz va ittifoqdoshlarimiz uchunmi shundoq bo'lishi kerak dedi. Trudeau yana Kanadaning bu masala to'g'risida ittifoqdoshlari va Xitoy bilan ko'rishishni davomlashtiradiganligini so'zlarga ilova qildi. Istanbuldagi o'rta maktablarda Sharq Turkiston tanishtirilishi boshlandi. Bugun 15 yanvar Istanbul Maltepa qiz Imom Xatib to'liq o'rta maktabida Sharq Turkiston tanishtirildi.
Мектеп мудиринин таклиф менен тоноштуруш жыйыныга катнашкан Шарк Түркстан жаңы нәсил харекети раиси доктор Абдусалам Тәклемакан 500дан артык окуучуга ватаныбыздын азыркы вазыйеты ва Кытайдын Шарк Түркстанда элеп берип аткан иркий кыргынчылык жинаятын тапсилий тоноштурду. Окуучу Мухаммед Юсуп Рахманнын издерики кылынмакта. 2017 yılı 1. ayının 1. günü 90 yaşlık çoğun apısını körüp geliş üçün Ankara'daki Xtay konsulhanısının barlıq materiallarını tercüme kılgızıp İstanbul Sabiha Gökçe aerodromudun yolu çıkıp Ürümçü'ye çüşken ve Ürümçü'den tutulup gitilip ta hazırlıkçı izdiriki yokap getken Muhammed Yusuf Rahman'ın izdiriki kılınmakta. Muhammed Yusuf Rahman 1995 yılı 5. ayının 27. günü Atuş şehri Azak yezisi Оңрук кенет Өстән юлы 207 номерлык корыды тугылган. 2015 елы 10 айда паспорт беҗирип Төркиядә окуш арзусын әмәлгә ашырыш өчен 2016 елның 5-дә Төркиягә килгән. Төркиягә килгәндән кин 6 ай изгил төрдә бер тарафтан төрк теле өгенеп, бер тарафтан Төркиянең али мәктәпкә кабул кылыныш өчен таләп кылдырган 100 имтиханыга таярлык кылган. Ва 2016 елы 6 айда али мәктәп имтиханыга катнашып İstanbul Üniversitesi, Ankara Üniversitesi qatarlıq bir qism ali məktəblərinin qəbul qılış məktubunu qəbul qılğan. 2016 yılı 9-cu ayda Bülent Əcəvit Üniversitesinin elektrik elektronik injinerliyi kəsbiga qəbul qılınğan. 1-ci mövsümlük oxuşunu tamamlağandan 90 yaşlıq çoğ apısını görüb gəliş üçün Ankara'dakı Xitay konsulxanasının barlıq materiallarını tərcümə qılğızıb 2017 yılı 1-ci ayının 1-ci günü İstanbul Sabiha Gökçe aerodromundan yolğa çıxıb Ürümçü'ye çüşken ve Ürümçü'den tutulup gitip ta hazırlıkça izdireksiz yokap gitken. Mehmet Yusuf vatandaki çığdıla Duttar Çelişka alahaydı kızıkıdığan bulup, keyin Abdirahim Hetki şagirdlikke kubul kılınğan ve onundan Duttar Çelişini ögengen. Türkiye'ye gelgendeyken Türkiye işçi ve sırtıda dan kazanğan köp kısımlık televiziya tiyatri Diriliş Ertuğrul'un müzikisini Duttar bilen çelip xeli gulguluk kozgan. Bütün okuguçuluk resmiyetlerinin tuluk buluşuğa karamay Ürümçü'den tutulup getirilişinin sebebi Abdirahim Hetki'nin şagirdi buluşu bilen münasebetlik deb karalmakta. Hürmetli televizyon görüşler, şuna kılıp bugün haberimiz müşahede ahırlaştı. Ertki haberimizi görüşmek istedilerini Cenab-ı Allah'a taşırmız. Şuna kılıp programı ahırda ekran arkasındaki barlı hizmet taşırmağa köptün köp rahmet edemen. Esselamu aleyküm ve rahmetullah.